Bismillahirrahmanirrahim. Salam əziz tamaşaçılar. Allah Teala Quran-ı Kərimdə iman haqqında danışanda imanın dərəcələrini bizlərə izah eləyir. Ən az iman və ən üstün iman. Əlbəttə ki, imanın həqiqəti birdir. Yəni iman bir növ olar. Amma nisbət olaraq bəli imanlar dərəcələnir. Əsl həqiqi iman yüksək dərəcədə olan imandır, bir imandır, Allahın dediyi iman. İndi bəzən də onun dərəcəsi olur, dərəcələrlə bölünə bilir. İndi onlar əsl iman olmasa da. Xülasə, Allah Quran-ı Kərimdə iman haqqında danışanda, ayələrdə imanın dərəcələrini açıqlayanda çox gözəl sözlərlə açıqlayır. Məsələn, ayələrdən biri ən sadə və yaxud da belə deyim, ən az iman. Zəif dərəcədə olan iman hansı imandır? Birinci buradan başlayaq. Allah buyurur: "Ya eyyuhellezina amanu aminu billah və rasulih və kitabillazi nazzala ala rasulih." Buyurur ki, ey iman gətirənlər, iman gətirin onun elçisinə və onun elçisinə nazil etdiyi kitaba, yəni Quran-ı Kərimə iman gətirin. Ey iman gətirənlər, bir daha deyir Allah, iman gətirin. Görürsən, Allah burada, əstəğfurullah, çaşıb bu sözü deyibmi? Ey iman gətirənlər, iman gətirin. Səhv edibmi burada, əstəğfurullah? Yəni, iman gətiriblər, təzdən deyirsin, iman gətirin. Nə mənası var? Zəif imanı göstərir Allah. Ey dildə iman gətirənlər, həqiqi iman gətirin. Qəlbi iman gətirin. Bu ayədə imanın ən zəif dərəcəsini Allah göstərir ki, dildə gətirilən imandır bu. Bundan yuxarı dərəcədə olan imanın da biri təqlidi imandır. Yəni, təkcə dildə yox, həmçinin də qəlbən iman gətirir, lakin bu təqlidi bir imandır. Özü inandığı şeyin həqiqətinə varmayıb, sadəcə olaraq Peyğəmbərinə güvənir. Allahın varlığına güvənir, Allahın dediklərinə güvənir və onun dediklərini əməl edir. Bu təqlidi imandır da. Məsələn, buyurur Allah, daha doğrusu üzr istəyirəm, buyurur: "İnneməl mu'minunəllezina amanu billah və rasulih thumma lam yertabu və cahadu." Buyurur ki, iman gətirənlər, möminlər o kəslərdir ki, iman gətirərlər. Kimə? Allaha iman gətirərlər və onun elçisinə iman gətirərlər, şübhəyə düşməzlər və Allah yolunda çalışarlar. Burada göstərilir ki, Allah deyir, möminlər o kəsdir ki, Allaha iman gətirərlər və onun elçisinə. Burada göstərilən iman həmin o təqlidi imandır. Bəli, biz təqlidi olaraq Peyğəmbərin dediyinə əməl ediriksə, Allahın dediyinə əməl ediriksə, amma bilmirik onun həqiqəti, nə üçün bu haramdır, nə üçün bu halaldır, bunu bilmirik. Sadəcə o Peyğəmbərimizə inanıram, Allaha inanıram, ona görə də onların dediklərinə əməl edirəm. Bəli, bu təqlidi imandır. Yəni, insan burada sadəcə olaraq güvənir, inanır və iman gətirir. Amma bir şeyin həqiqətinə vara bilmir. Bundan üstün iman isə yu'minuna bil-gheybdir. Allah burada üstün bir imanı deyir. Deyir, yox, təkcə təqlidi iman yox. Bəli, Peyğəmbərinə güvənir, həm də Peyğəmbərin dediyini anlayır, pərdə arxasını görür. Yu'minuna bil-gheyb. Qeybə iman gətirənlər. Yəni, həm də qeybə iman gətirir. Bilir Peyğəmbər niyə bunu deyir. Bilir Allah niyə bunu deyir. Bilir Allah nə üçün bunu haram sayır. Bilir Allah nə üçün bunu halal sayır. Bunları çox gözəl bilir. Təkcə təqlidi iman deyil, təkcə Allahın dediyindən oturub durmaq yox, həm də Allahın dediyini anlamaqdır bu. Peyğəmbərin dediyini anlamaqdır. Pərdə arxasını görür. Kəşf eləyir. Hər şeyi görür, həqiqəti görür. Və bundan da üstün dərəcəli bir iman da var. O da hansıdır? Allah buyurur: "İnneməl mu'minunəllezina izə zukirallah vəcilət qulubuhum." Deyir, möminlər, iman gətirənlər o kəsdir ki, Allahın adı zikr olanda qəlbləri qorxuya düşür. Qəlbləri vəcdə gəlir. Yəni, qeybə inanıram, dilimlə iman gətirmişəm. Qəlbimlə iman gətirmişəm, Peyğəmbərin Allahın dediyinə güvənirəm. Həmçinin mən pərdə arxasını görürəm, bilirəm nə üçün onlar haram deyir ona, nə üçün halal deyir. Və bununla həm də nə? Həm də onların dedikləri Allahın adı zikr olunanda qəlbim mənim vəcdə gəlir, qorxuya düşür qəlbim. Yəni, bütün bunların hamısı var. Qeybi bilməkdən əlavə həm də Allahın adını zikr eləyəndə, Allah mənə bir söz deyəndə o qəlbim mənim
titrəyir, qorxuya düşürəm. Allahın əzəmətindən qorxuya düşürəm. Biz ən azı bunu bilməliyik ki, dildə olan imanda qalmamalıyıq. Ən azı dildə olan imanda qalmamalıyıq. Yəni bu bir növ münafiqlikdir. Mən dildə iman gətirirəm ki, Peyğəmbərə inanıram, Allaha inanıram, amma qəlbim başqadır. Bu bir növ münafiqlikdir. Ən azı biz qəlbimiz vəcdə gəlməsə də, ən azı bizim qeybi görməsək də, həqiqəti görməsək də, ən azı heç olmasa təqlidi imana sahib olmalıyıq. Ən azı deyir, amma yəni ən azı deməli ki, ya Rəsulallah, sənin dedikləri və iman gətirdim, inanıram. Amma niyə bunları deyirsən, mən bilmirəm, qeybi bilmirəm, bunların həqiqətini bilmirəm. Ən azı mən sənə təqlidi iman edirəm. Düzdür, dua eləyək, bununla kifayətlənməyək, deyək ki, ilahi, imanımızı qeybə olan imandan, qeybə olan inamdan, o imanlardan elə. Bizim qeybi bilən imanlardan elə, bizim qəlbimizi vəcdə gətirən imanlardan o imanı bizə nəsib elə. Bunu deməliyik, belə dua etməliyik. Amma heç olmasa bacarmasaq da dildə olan imanda qalmamalıyıq. Ən azı təqlidi imana sahib olmalıyıq. Allah bizlərə ən üstün dərəcəli olan imanı nəsib eləsin və o imanı nəsib eləsin ki, Allahın adı gələndə qəlbimiz qorxudan titrəsin.